yer var. Yani ceza çekme meselelerinde veya da diğer yerlerde hayatı tehlikeli olan insanların sağlam səhiyyə çatımlığı baxımından, modern standartlara cavab veren səhiyyə çatımlığı baxımından. Bu həm hüquqi prosedurudur, həm də ki zəruriyyətidir. Bunun kliniki durumundan bağlı olan zəruriyyət. İstənilən halda o, yenə qeyd edirəm, kliniki koma vəziyyətini düşə bilər. Çox sağ olun. Ben bir kadar gecikmiştim. Getiriblər mi bura? Getiriblər buradadır. Ne kadar olar müddət? Geçə müddət olar? Yani oradasa biz geldiğimizde artık dediler 15 dakikada getirilib. Ve ben vəkil kimi görüşmeye cəhdlədim. İmkan vermezler. Yani aslında özümle məlumunu hesab eləmirəm. Sadece onu uzaqdan olsam bir görmək istedim. Onun sağlamlıq durumunu, hayatına təhlükəli durumun olub olmasını şəxsən öz gözlərimlə görmək istedim. Ama burada bizə məlumat verdilər ki, yaxşıdır, quşu yerindədir. Hal-hazırda intensiv nəzarət altında. Hal-hazırda intensiv xidmətin əməkdaşlarının nəzarət altında gətirir. Bəli, bəli, qayda belədir. Qayda belədir ki, belə də olmalıdır. Həkim hələ ki bir söz deməyib həkim. Yox, həkim hələ bir şey deməyib, ailəsi gözləyir, yəqin çıxıb məlumat verəcək. Əziz izləyicilər, bir qədər biz gedişdik, amma vəkil açıqlama vermişdi, vəkil də görüşmək istəyir, görüşə bilməyir. Hal-hazırda ailəsi, yaxınları buradadır. Tofiq Yadır Lideri Azir Akışasında iştirak edənlər dövlətlərdir. Bizə gəlir. Onlar da gəlirlər. Bugün açıqın 10-cu günü. Hal-hazırda normalam. Sadece çok dəyəstək olmaq üçün. Ürəyimiz durmadı, burada olmadı. Biz de hazırda onunla bağlı her hansı bir xəbər ala bilmirsiniz mi vəziyyətiylə bağlı? Özümüz de buradayız. İnşallah bir şey yapabiliriz. Bəs acılığınız ne vaxta kadar devam edecek? Acılığımız yani Tofiq Bey azadlığa çıkana kadar. Sağ olun. Sizin de bakıyorsunuz. Sizin de çok yakışıklı. Yola devam. Tofiq Bey'in yazı aksiyasını dayandırmasını gözlüyoruz. Ya da Tofiq Bey'in yəqin ki, ən qısa vaxtda ən azından azadlığa çıxmasını gözləyir. Çox güman ki, azadlığa çıxmasını gözləyir. Vəziyyətiniz olur. Hələ ki, biz də gözləyirik. Çünki Adil Bey bunları müayinə edir və bəzi tibbi müdaxilələr edir. Hələ ki, gözləyirik. Amma qeyd edim ki, yəni Tofiq Yadırlı acılığı dayandırmıyor. Yenə acılıq edir və o, çünki dünənki görüşündə də Adil Qeybulan ata ilə görüşündə də bildirib ki, yəni istihar tələbi ki, yəni sistemdə qida tərkibli nəsə olmamalıdır. Ancaq o şərtlə dünən razılaşmışdı sistem köçürülməyinə və bugün də o şərt keçərlidir. Tofiq Yadırlı yenə xəstəxanada olsa belə, və yenə də o acılıq aksiyasına davam edir. Sadəcə həkim, biz onu Avropa Məhkəməsinə yazmışdıq ki, biz istəyirik ki, bu dönəmdə bizim öz həkimimizin müayinə eləsin onu bu acılıq dönəmdə, həm də onun müşahidəti altında olsun ata. Yəni ona görə Tofiq Yadırlı bugün buradadır. Həm də Avropa Məhkəməsindən dövlətə tələb gəlmişdi ki, ayın 15-nə kimi Tofiq Yadırlı təcili mülkü xəstəxanaya köçürülməli və bugün onu icra ediblər və biz o məlumatı qəfil Facebookdan oxuduq, çünki bizə də belə bir məlumat verməmişlər, amma qeyd edim ki, yəni Tofiq Yadırlı bugün bu xəstəxanadadır, o demək deyil ki, o azadlıqdadır. O yenə xəstəxanada olsa da yenə də həbsdədir və bu onun təhlükəsizliyini nə hakimiyyət cavab verir, bütün məsuliyyəti o daşıyır və indi bilməmdir ki, necə olacaq, yəni Tofiq Yadırlı yenə də acılıq davam etdiyinə görə mən bilməm ki, indi bundan sonraki
gündən sonra nə olacaq? Ən azı biraz ona görə rahatıq ki, həkim kontrolundadır, həkim müşahidindədir. Çünki bugün də telefonla danışanda, hətta toplu gəlimi üçün ora gətirilən xüsusi mülki həkimlər belə ataya deyiblər ki, bəs hər an komaya düşə bilərsən və biz buna görə çox qorxuruq, narahatıq. Bunun da böyük təsiri olub yəqin ki, hakimiyyətin ki, tez bir zamanda onu xəstəxanaya köçürürsün. İndi gözləyirik ki, Adil Qeybulla müayinədən gəlsin və son durum nədir, ondan öyrənək. Biz isə kimi heç bir məlumatımız yoxdur, gözləyirik. Xəstəxanaya gətirirərkən hər hansı bir problemlər yaradır? Mən görməmişəm, həm də yəni, biz gələndə artıq gətirmişsə, hətta Yaxınları hamısı narahatdır, gözləyirlər. Dəqiq bir məlumat yoxdur. Hətta vəkil də bildirdi ki, konkret bir məlumat yoxdur. Biz canlı yayını dayandırırıq. Qovumu bir nalik təhlükə edə bilərik. Situasiyada hakimiyyətin əmrini, tapşırığını icra etməyə hazır olan adamlar var. Bu baxımdan həbsxanadan, təcridxanadakı palatasından, kamerasından bura köçürülməyi şəxsən mənim məsələ ilə bağlı fikirlərimdə, yaradçılığın yaranışlığında heç bir dəyişiklik yaratmır. Mən indi düşünürəm ki, bu hospitalın rəhbərliyi, onların üzərinə düşən məsuliyyətin fərqində olmalıdırlar. Tovik yaqıqlığının səhəti, səhəti nə cavab etdi, mənbəli şəxslər artıq onlardır. Bunu dərk eləməli və bir mənalı şəkildə Tovik yaqıqlığının bundan sonraki səhətində nə baş verəcəksə, hər birinin məsuliyyətini daşımalıdırlar. Sizcə nə baş veribdir ki, xəstəxanaya yerləşdirilib? Yəni, sizə hər hansı bir məlumat verilirmi ki, burada bu hüquqi prosedura görədir, yoxsa vəziyyəti mi pisləşib, nəyə görə xəstəxanaya gəlir? Yox, təəssüf ki, buna bağlı heç bir açıqlama falan olunmayıb. Yəni, belə bir qərarın olduğu da açıqlanmayıb ki, tobi qabılığına artıq hospitala aparırlar, qərar, belə bir qərar verilib, niyə bu qərar verilib, belə bir şey yoxdur. Sadəcə olaraq Avropa Məhkəməsinin müraciəti var. Mən düşünürəm ki, bu müraciətin nəticəsi olaraq bura gətirilib. Əks halda, xüsusi olaraq hakimiyyəti, Azərbaycan hakimiyyətini belə, belə deyək də, çox həssaslıq göstərib, nümayiş elətdirib topik aldıqlığını daha ciddi həkim nəzarətinə gətirdiklərini düşünmürəm. Görünür o qərarın fəsadlarını düşünüblərmi, görünür məsələnin daha çox böyüməsini, narahatçılığını keçiriblərmi, özlərinə münasibətdə böyüməsini nəzərdə tuturam təbii ki, topik aldıqlığıyla bağlı hər hansı narahatçılıqları olsaydı, artıq 12 gündür ki, topik yaldırlaşlıq eləyir. Buna baxmayaraq, heç bir reaksiya, yəni mən ali hakimiyyət, hakimiyyətin yüksək, ən yüksək zirvəsindən nəzərdə tuturam. O səviyyədə heç bir münasibət bildirilmir, proses sürətləndirilmir. Tam tərsinə, özünüz də şahidi olduz ki, təcridxanada Tofiq Yaqutluya qarşı tədbirlər daha cəhə səhvləşdirilib. Onun ailəsi ilə görüşünə müəyyən özlərinin, belə deyək də, hələ ki, mümkün hesab elədiyi səviyyələrdə maneçiliklər törədilir. Onun ailəsi ilə telefonla danışığına, elementar hüququnun icra olunmasına əngəllər törədilir. Yəni, narahatçılığın xüsusi olaraq Tofiq Yaqutlu səhəti ilə bağlı olduğunu düşünmürəm. Sadəcə, onun səhətində yarana biləcək daha ciddi problemlərin, hərçənd problem indi də kifayət qədər ciddidir. Bu adam ciddi şəkildə şikayətləri var. Artıq yenməkdə çətinlik çəkməyi bir qırağa. Adamın ciddi şəkildə əzil ağrıları başlayıb, sümü ağrıları başlayıb. Həkim Adil Qeybulla onun komaya düşə biləcəyini, həyəcan təbirini çalır, onun ürəyinin dayana biləcəyini deyib. Bununla bağlı hər hansı belə hərəkətliklə hakimiyyətə hiss eləmirəm. Məhz bura gətirilməsini də, yenə deyirəm, Avropa Məhkəməsinin hakimiyyətə rəsmi müraciətinin nəticəsi hesab edirəm. Sizcə Avropa Məhkəməsində müraciət olunmasıydı bu hakimiyyət buna gətirilməsi? Yəni, hələ, biz canlı yayını saxlayırıq, birazdan yenə də canlı yayında olacaq.